Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün sizə Xırdalan şəhərində belə bir həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz üst otaqdan ibarətdir, tam təmirli evdir. Evimizin belə bir həyəti var. Gördüyünüz qapı evimizin giriş qapısıdır. Evimizin belə bir paltar sərməyə həyəti var. Qazı su işığı daimidir. Evə daxil olduqda burada sağda yerləşir sanitar qovşağı. Dayanacağa yaxın bir ərazidə yerləşir. 119 nömrəli marşrut evin yaxınlığından keçir. Burada yerləşir evimiz otaqlarından biri. Bütün otaqlarda radiatorlar quraşdırılıb, evimiz istəyinə tam təhdiz olunub. Burası evimizin qonaq otağı. Belə bir qonaq otağı var. Burada yerləşir evimizin 3-cü otağı. Ümumilikdə 3 otaqlı tam təmirli evdir. Evimizin startı qiyməti 45 min manatdır real müştəriyə. Təbii ki, endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.